Saf mühebbet sona yetti. Hiç bilmedik visalımız. Bizden küsüp hara gitti. Yolumuza dumanla açan çöker çöker ayrıldık biz. Gözümüzü üfüklere dike dike ayrıldık biz. Baharımız kışa döndü. Dona dona ayrıldık biz. Kavuşmadan sevişmeden yana yana ayrıldık biz. Kıvrımsaç. Aslan! Aslan dedim gözde! Dayan! Dayan gözde! Nədir? Nə istəyirsən Samir? Nədir? İndi mənə ağıl verəcəksən? Yaxşı özünü ələ al aslan. Hər şey yaxşı olacaq. Heç nə yaxşı deyil, bildin? Heç nə. Son vaxtlar kimə söz verirəmsə verdiyim sözə əməl eləyə bilmirəm. O yazıq qız. O çox zəif idi. Biz xoşbəxt olmaq istəyirdik. Deyirdi məni xoşbəxt eləyəcəksən. Mən ona söz vermişdim. Amma sözümə əməl eləyə bilmədim. Aslan, əslində bu normaldır. Bizim dediyimiz olmur axı. Yalnız Allahın dediyi olur. Bilirəm, bilirəm. Amma bilirsən, mən son vaxtlar kimə söz verirəmsə verdiyim sözə əməl eləyə bilmirəm. Anamı xilas eləyə bilmədim. Səmanı müdafiə eləyə bilmədim. İndi də Şəhrizadı qoruyub müdafiə eləyə bilmədim. Danış da, nə deyəcəksən? Hə? Daha gücüm çatmır, həyatım tamamilə alt üst olub. Ətrafımda kim varsa hamı mənə yalan danışır. Bəsdir! Bəsdir, sakit ol qardaş. Sən güclüsən. Güclüsən. Yox, güclü deyiləm. Səni bıçaqlayan qardaşını bağışlayacaq qədər güclüsən. Səni arxadan zərbə vuran qardaşını bağışlayacaq qədər güclüsən. Sən hətta ananı atıb gedən atanı belə bağışlayacaq qədər güclüsən. Daha nə qədər güclü olmaq istəyirsən? Nə qədər? Aslan! Aslan, bu dünyanı tək başına dəyişə bilməzsən. Odur ki, alnına yazılanları qəbul elə. Yoxsa belə yaşaya bilməzsən. Xəstə olarsan. Xahiş edirəm, qardaş. Axı bilirsən, bütün xəstəliklərin səbəbi əsəbdir, qardaş. Xahiş edirəm, əsəbləşmə. Axı mən səni təzə tapmışam. Bir də itirmək istəmirəm. Xahiş edirəm. Romeo, sən də lap filosof olub getdin ha. Mən gedim. Axı bu ola bilməz. Bu heç vaxt ola bilməz. Goh g'am, goh quvonch, allaqanday tashvishlar. Goh gumon, goh ishonch, qalb qafasim to'ldirar. O'zimizga ishonib, goh kibrga boramiz. Musibat yetgan chog'da zaif titrab qolamiz. Bu hayot dengizida biz misli bir tomchilar. Har tomchi amalidan dunyo to'ri to'qilar. Bir kam dunyo shod xurramlik g'am qayg'u unda birga turar. Bir kam dunyo, yaxshilik va yomonlik mudom bahsin surar. 'Bir kam dunyo
ishq qo'liga aylanib bevafoning ahdiga goh qolamiz aldanib. Mashaqqatli bu hayot aslida bir muallim. Xom sut emgan bandalar undan olmaymiz ta'lim. Boylikka cho'mganda yo'qotamiz halovat. Dunyo bir kamligiga hech qilolmaymiz toqat. Bir kam dunyo, yaxshilik va yomonlik mudom bahsin surar. Bir kam dunyo, sinovingdan o'tishga har kim madad. Najot tilar. Najot tilar. Na, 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 na. Babək, dediyim işin öhdəsindən gələ bildin? Qardaş, əlimdən gələn eləyirəm. Yox, son zamanlar gördüyün iş heç xoşuma gəlmir. Mən nə bilirəmsə sizə çatdırıram, qardaş. Səlimin qızının öldüyünü ki deməmsən. Mənim bundan xəbərim yox idi. Bax görürsən, deməli bacarıqsızsan. Mən səni o evə niyə göndərmişəm? Cavab ver. Yaxşı, bağışlayın. Bundan sonra ayıq-sayıq ol. Oldu. Sizi görüm lənətə gələsiz. Əgər Şəhrizad ölübsə, deməli indi o aslan səmadan əl çəkməyəcək, ardınca bura gələcək. Belə çıxır ki, bir-birinə qovuşacaqlar. İndi onların arasında bir maneə yoxdur. Her şeye göre sen günahkarsın aslan. Kızımın ahırına çıktın namert. Kızımın ölümünde sen günahkarsan. Beni bağışla kızım. Seni hiç cür koruyabilmedim. Bunun sebepkarı ise özümem. Sana karşı daha dikkatli olmalıydım. Seni koruyup müdafiə eləyə bilmədim. Ah, hay Allah. Sənə öl deyirdim. Olmazdı ki, sənə ölüm dileyen anan öz öləydi benim balam. Ne olar məni bağışla əziz qızım. Mənə halallıq ver. Səni çox incitmişəm balam. Əziz qızım, hər şeyə görə məni bağışla. İndi səni hardan tapacağım qızım? Sənə ölüm diləyirdim. Çok incidirdim. Ah kızım. Zavallı kızım. Niye beni koyup gittin? Allah sabır versin bacı. Gerdeğe girebilmeyen kızım. Anasına od vurup yandırıp giden kızım. Oy ben indi ne Bacı, yiyeceğim? Allah'ın kısmetidir. Biz ne yiyebiliriz? Melike, ben indi kızımı hardan tapacağım? Ah Şehrizat, ben indi ne yiyeceğim? Ona ölüm dilemeyle ahmaklık elədim.
Bacıcan səbirli ol. Ölüm qarşısında biz hamımız acizik. Ben necə anayam? Ah, benim balam. Kızım. Salam aleyküm. Salam aleyküm. Salam aleyküm. Salam aleyküm nənə. Salam aleyküm. Allah cavan kızımıza rahmet eləsin. Gedenlerin yeri cennet olsun. Kalanlara ise sabır versin. Qardaş. Kızım. Benim Şehrizadım, aziz balam. Sana ölüm arzulayan ananı bağışla. Aziz balam. Anacan. Salam aleyküm. Benim yerime bu dünyadan giden, gözümün nurunu, genç güzel nevemi torpağa tapşırıram. Ha? Benim əvəzimə göra geden nevemi, koca ölse ne dövlətti, cavan ölse kıyametti. Ölüm haktı kızım, ama ölüm de benden yüz çevirip bala. Ay Allah'ım, axı benim ne günahım var ki, cavan cavan nəvələrimi məndən alırsan. Gəlin, belə oturup qala bilmərik. Get hazırlıq görmeye başla. Sana dediğimi yerine getir gelin. Anacan. Git kızım. Zavallı nevem, benim Şehrizadım. Mekanın cennet olsun. Kızım, azadlığa çıktın, he? Mənə halallıq ver bala. Rahat ol.
Mən də sənə halallıq verirəm, nakam balam. Nənən ölsün. Əgər xətrinə dəymişəmsə, məni bağışla. Salam əleykum. Salam əleykum. Salam aleyküm. Başınız sağ olsun. Salam əleykum. Necəsiz? Allah səbir versin. Sən Ata özləri. Sən niyə bura gəlmişsən, hə? Hər şey görə sən günahkarsan. Sən öldürdün. Geri deyil. Ata sakit ol. Burada dayanmayın. Mənlə gəlin. Gedək. Kaş ki bu hazırlıkları toyun için göreydik kızım. Gerdeğimiz hazırdı. İndi de gedin beyin konçalarını bura getirin. Selim'e deyin beyimizi giyindirsin. Aslan. Bu nədir belə? Ax, adətən ənəmiz belədir. Əslində qızım sənə ərə getməliydi. Vidalaşmazdan əvvəl onun arzusunu həyata keçirək. Yox, mən buna razı ola bilmərəm. Xahiş eləyirəm aslan. Gəl künkü dövləti unudaq. Bu yasa yaraşmır. Gülüb mənim xatirimdə qalıb getdin. Ürəyimin dərinliyinə batıb getdin. Bir gənc qızın həyatına qəsdin vardı. Onu azad hurilərin məkanına atıb getdin. O eşitmir, amma səsi qulaqlarda cingildiyir. Ətrafında sıra qurub məleykələr. Ağ gəlinlik əvəzinə ağ kəfəndə zülmət məzar gərdəyi tək onu qarşılar. Hə, bugün yasda həm də toy olacaq. Fürsət tapanda açılmayan gül də solur. Al qırmızı qan axanda bu ev eşik. Gözlərindən acı qanlı yaş axıdır. Hüzuruna gec yetişən bir qalxanam. Vüsalına çatmadığım xəyalınam. Cansız bədənin üstündə söz tapmayan, vədəsinə xilaf çıxan aslanınam. Beni ne tez atıp gittin güzel kızım. Güzel Şehrizatım. Aziz balam. Salam aleyküm.
Güzel kızım. Yarın geldi. Sevgilin geldi. Gönçe vakte solup giden körpe gülüm. Anasıyla nenesinin yüreğine dağ çekip giden nakam balam. Vaktsız hezan olan Gönçe gülüm. Toyunda şenlenip hayır dua verme isteyirdik bala. Görünür bugüne kısmetiymiş kızım. Kızına hayır dua ver. Kızına hayır dua ver dedim sana. Xəzan olub heç olan kimin toyudu lay lay. Vaxtsız solan gül gönçəm kızımın toyudu lay Biraz lay. da ürəkdən de. Xəzan olub heç olan ah kimin toyudu lay lay kimin toyudu vaxtsız solan gül gönçəm kızımın toyudu kızımın toyudu kızımın toyu Xəzan olub heç olan kimin toyudu lay lay kimin toyudu vaxtsız solan gül gönçəm kızımın toyudu lay lay kızımın toyudu. Bugün bizi ağladan kızımın toyudu. Lay lay. Ağları da ağladan kızın toyudu. Lay lay. Kızım, sənə süd verən bədbəxt anana halallıq ver gözəl qızım. Halal elə mənim balam. Mənim balam, halallıq ver, nə olar. Nə olar, zavallı atana halallıq ver mənim balam. Ağappaq libasın yaraşır qamətinə mənim balam. Qismətin olmadı, Boyuna çox iyi qurban, ay toyunu balam. görmək mənim balam. Ağ libası, ağ Qaşların, kəfənə dəyişdirdin mənim balam. qaşlarını düyünləyib çıxıb getdin mənim balam. Sevincimi göz yaşına çevirib getdin mənim balam. Dağda, dayça, kişniyəndə elə bildim at tapmışam. Lay, lay balam, elə bildim at tapmışam. Gərdəyinə yola düşürsən, yad olursan, qoy ağlayım, qoy ağlayım. Bir vaxt oldu, bir vaxt oldu mənim balam. Qara torpağın bağrına başını qoydun mənim balam. Lay lay balam, başını qoydun mənim balam. Görəsən Banu hardadır? Banu? Səni gör neçə vaxtı görmürəm. Necəsən, yaxşısan?
Bağışla, axı bura yas evidir. Nəyə görə məndən danışırsan? Bilirsən, Banu, Bəs də sus. Başın xarab olub? Banu, dayan. Başınız sağ olsun. Sizlə üz-üzə söhbət eləmək istəyirəm. Yenə nə deyəcəksən? Qızınız dünən mənim yanıma gəlmişdi. Biraz söhbət elədik, sonra sağollaşıb getdi. Onu mən özüm yola saldım. Dedim, gəl səni aparım, razı olmadı. Mən toyu tez eləmək istəyirdim. Əgər bu faciə baş verməsəydi, bugün gəlin bacım və qardaşımla gəlib toy gününü təyin eləyəcəkdik. Nikah idarəsinə ərizə verəcəkdik. Hər şey başqa cür olacaqdı. Dünən qızınızla bu haqda danışmışdıq. Əgər bıçaqlanıb xəstəxanaya düşməsəydim, bunları bəlkə də çoxdan eləmişdik. Eləyə bilərdik. Nakam qızım. Mən özümə haqq qazandırmıram. Amma qızınızın ölümündə günahkar deyiləm. O olduqca yaxşı qız idi. Pak getdi. Məkanı cənnət olsun. Mənim qızım sənə görə öldü. Səni heç vaxt bağışlamayacağam. Görünür hər şeyi talih özü öz yoluna qoyur. Mən nəvəmin səltənətin o nəvəsi ilə ailə qurmasına qarşıydım. Yaradan məni bağışlasın, amma məncə bu qızın ölməyi çox yaxşı oldu. Ana, yəni sən bu qədər qəddarsan? Axı bu dünyada övlad dağından betər ağrılı heç nə yoxdur. Səlim mənim düşmənim də olsa, qızının gənc ölməyinə pis oluram. Övlad dağı çox ağır olur. Sənin bacın da körpəlikdə ölmüşdü oğlum. Elə o da bu həyatdan çox vaxtsız getdi. Gönçə Gültək solub getdi. Mən özüm də övlad dağını dadmışam. Mənə kim rəhm elədi? Heç kim. Deməli sənin öz doğma anana rəhmin gəlmir. O yadlara rəhmin gəlir. Səndən soruşuram. Cavab ver. Necə olub ki sən doğma bacını unutmusan? Mənim bu illər ərzində xəstəxanada yatdığımı unutmusan? Mənə cavab ver. Bağışla ana. Yenə sənə görə dalaşırlar? De görüm axı sən nə vaxt ölüb rədd olub gedəcəksən? Qardaş, O yaramaz aslana görə məni biabr eləmisən.
Dostlarımın yanında başımı yuxarı qaldıra bilmirəm. Qardaş, nə olar elə demə. Axı, sənin öz günahların da çoxdur, qardaş. Hə? Sənin hələ dilin də var? Hə? Aslanın arxasınca sürünüb, səni sevirəm deyib ona yalvarmağın yadından çıxıb? Hə? Danış da. Ana, Aslan məndən mütləq evlənməlidir. Əgər mənim toyum olmasa, mən rüsvay olaram, ana. Sən onsuz da məni cəmaatın içində rüsvay eləmisən. Sənə görə onun atasına yalvardım, özünə yalvardım. Atacan. Əgər sən bir də bayra çıxsan, səndən imtina eləyəcəm. Ata, səndən xahiş eləyirəm. Onsuz da sən artıq mənim ad-sanımı, şərəfimi tapdalayıb heç eləmisən. O əclaf səni qaçırtdığına görə hamının qarşısında biyabır olmuşam. Ölsəydin bundan yaxşıydı. Ata. Məni lap bezdirmisən. İçdə tez ol. Sənə görə hamının yanında rüsvay olacağam. Bəsdir. Görürsən, sənə görə görüşə də gecikirəm. Həmişə də mənim əl-ayağıma dolaşırsan. Bütün gün elə uzanıb qalırsan. Məni lap bezdirmisən. Hey, axmaq. Bu nə hərəkətdir belə? Mən sənə nə tapşırmışam unutmusan? Yenə qardaşınla kobud davranırsan? Ata! Söz kəs səsini. Yəni bir dərmanı vermək bu qədər çətindir. Sən heç vaxt adam olmayacaqsan. Axı mən sizə nə eləmişəm? Bacardığım qədər ona baxıram, dərmanını verirəm. Başqa nə eləməliyəm? Sən həmişə bu oğluna görə üstümüzə qışqırırsan. Məyər biz sənin övladın deyilik, ata? Ay qız, kəs səsini! Bilirsən, mən sənə layiq olmaq üçün nə varsa hər şeyi öyrənəcəm. Qismət olsa, toydan sonra sənə özüm dadlı-dadlı yeməklər pişirəcəm. Mən sənə çox yaxşı həyat yoldaşı olacağam. Sənə söz verirəm. Sən heç vaxt məni seçdiyinə görə peşman olmayacaqsan, Aslan. Toydan sonra sən də məni çox sevəcəksən. Kızımı mənə verin. Yox, aparmayın. Onu heç kimə vermərəm. Nakan balam. Kızım, məni qoyub getmə. Getmə Şəhrizad. Səlim, kızımı qaytar gətir. Şəhrizad. Sevimli Aslanın cevap vermir. Yəqin ki Aslan hər şeydən çoxdan xəbərdardır. Bəlkə də indi sevimli səmasını qucaqlayıb oturub. Ana bəsdir də. Susay qız. Sən səni sevməyəni sevirsən. Aslan səni sevmir. Ana. Səni neçə dəfə xəbərdar eləmişəm. Ona lazım olan o səmadır. Ana bəsdir, sus. Onun səni qaçırtdığını bütün rəfiqələrim üzümə vurub. Hərəsinə bir yalan uydurub demişəm. Ana. Amma arxamca hamı mənə ələ salıb gülür. Ana, nə olar elə demə. Kaş səni doğmaqdansa it doğaydım. Ana, o nə sözdü deyirsən, ana? Əziz balam. Nakan balam. Qalacaq, sənə bir olur. Özünə layıq. Qalx,
Qalx, qalx yerdən, qalx, səsli özünə yavaş. Belə eləmə xalalar. Nakam kızım. Gəl, Bunları geyinə xalacığım. yavaş, sakit ol. Səbir Ben özünə indi yavaş. necə yaşayacağım? Nasib eləmiş, nə nasib eləmiş. Ben indi necə yaşayacağım? Nakam qızcığazım, məndən söhbət eləyəndə necə də xoşbəxt idin bala. Məndən xeyir dualanda gözlərin işıq saçırdı. Sənin o çöhrən ömür boyu yadımdan çıxmayacaq. Nənəcan, bizə xeyir dua ver dediyin zaman mənim ürəyim necə də dağa dönmüşdü. Daha bir nəvəmin toyunu görəcəm deyib, daha bir nəvəm abır, həya ilə gəlin gedəcək deyib, necə də sevinmişdim qızım. Ah, Səma qızım, o vaxt o aslana ərə gedəcəyini deyəndə sənin ürəyin ağrımamışdı ki. Nənəcan, mən heç vaxt Şəhrizada pisliyi arzulamamışam. Deməli, nəvəmin alın yazısı beləymiş. Allah nəvəmə bunu sağlığında nəsib eləmədi. Nakam kızım. Gəlin, dedik ki, yaz 3 gün olacaq. İndi bunları yığışdırın. Əgər xətrinə dəyirəmsə, məni bağışla. Allah səbr versin. Balana halallıq ver gəlin. Ona verdiyin südü halal elə gəlin. Qoy nakam qızım getdiyi yerdə rahat yatsın. Səma qızım, Bəli. gedək. Sənə vaxtsız ölüm arzulayan atanı bağışla qızım. Deyirlər, ata sözü ox kimidir. Əgər bilsəydim, əcəl səni belə vaxtsız aparacaq, sənə heç vaxt ölüm arzulamazdım. Bunu əsəbləşib demişdim. Məni bağışla balam, bağışla. Mənim qohum əqrabam yoxdur. Siz biraz da yanımda qalıb dərdimə şərik olun. Yaxşı bacı. Qızımın pal-paltarını yığmalıyam. Zavallı balamın tikdirib geyinməyə vaxt tapmadığı paltarları.
Bax, bunu toydan sonra geyinməli idi. Bunu qonaqlıqda geyinəcəkdi. Hələ neçəsi də var. Bunları xeyirdə, şərdə geyinmək istəyirdi. Geyə bilmədi nakam qızım. Bir ana kimi ona heç vaxt mehribanlıq göstərmədim. Ondan həmişə dalaşardım. Elə dünən də ölümündən qabaq ondan dalaşmışdıq. Böyük qalmaqal olmuşdu. Bilirsiniz, atası, qardaşı, mən hamımız ona ancaq ölüm dilədik. Hamımız bir ağızdan ona ölüm dilədik. Necə? Doğrudan? Hə, bax biz belə mərhəmətsiz, rəhimsiz ailəyik. Qızımızı adam hesab eləmədik, ona ancaq ölüm dilədik. Ona ölüm əvəzinə uzun ömür, xoşbəxtlik diləyə bilməzdik. Ağlıma gəlməzdi ki, bir gün bu arzumuz həyata keçər. Qızım, sevgi görməyən qızım, zavallı Şəhrizadım. Onu bircə dəfə də alnından öpməmişəm. Bir ana kimi bağrıma basmamışam. Qızım deyib əzizləməmişəm. Serial Space televiziyasının sifarişi ilə turlaşılır. Gör çıraqlar, dönüb çıxıb gedən günlər, soyudu ocaqlar. O koşanlar əfsus bitdi, saf məhəbbət sona yetdi. Heç bilmədik vüsalımız, bizdən küsüb hara getdi.